Rusiyada keçirilən prezident seçkilərində Vladimir Putin karyerası ərzində seçicilərindən rekord sayda səs alıb. Bu barədə Rusiya Mərkəzi Seçki Komissiyasının məlumatında bildirilib. Seçki bulletinlərinin 93%-nin hesablanmasından sonra Vladimir Putinə 49,9 milyon nəfər seçicinin səs verdiyi məlum olub. Vladimir Putin Rusiyada prezident seçkilərində rekorda imza ataraq 76,51% səs toplayıb. Putin bundan əvvəlki seçkilərdə 2000-ci ildə 39,7 milyon, 2004-cü ildə 49,6 milyon, 2012-ci ildə isə 45,6 milyon seçicinin səsini qazanıb. Rusiyanın yeni prezidenti olmağa iddialı Kommunist Partiyasının namizədi Lenin adına Sarkozun direktoru Pavel Grudinin keçirdiyi mətbuat konfransında səsvermənin ədalətsiz olduğunu bildirib. Stat, təəssüflər olsun ki, Aleksey Navalny haqlıdır. Doğrudan da bir adam bir neçə dəfə səs vermiş olub. Belə hallara biz Moskva vilayətində rast gəldik. Aydındır ki, səslərin hesablanması ədalətli aparılmır. Biz özümüz səsləri sayandan sonra qərar verəcəyik. O, hakimiyyətin və kivlərin seçki qanunvericiliyini pozduğunu vurgulayıb. Vladimir Putin isə artıq yeni prezident kimi ilk açıqlamalarını edib. Rusiya prezidenti Vladimir Putin 2030-cu ildə yenidən prezident vəzifəsinin seçilməsinin mümkünlüyünü gülünc adlandırıb. Öz seçki qərargahında jurnalistlərin suallarını cavablandıran Putin 2030-cu ildə yenidən prezident vəzifəsinin seçilməsinin mümkünlüyü ilə bağlı suala belə cavab verib. Sizin dediyiniz biraz gülməlidir, gəlin hesablayaq. 100 yaşına kimi burada oturacam, yox, deyə 65 yaşlı Rusiya prezidenti bildirib. Bundan başqa Putin and içmədən sonra hökumətdə dəyişiklik edilib-edilməməsi haqqında qərar verəcəyini də deyib. Stat, o ki, qaldı hökumətin rəhbəri məsələsinə, deyə bilərəm ki, ümumilikdə hökumət barədə qərar and içmədən sonra veriləcək. Hələlik seçkilərin nəticələrini gözləmək lazımdır. Bütün dəyişikliklər and içmədən sonra elan ediləcək.